Salam, hər vaxtınız xeyirli olsun. Masazırda mərkəzi yola yaxın belə bir göz görünüşü olan, 2 mərtəbəli, 4 otaqlı həyət evi satışdadır. Div Ev tom təmirli vəziyyətdədir, yaşayışa yararlı bir vəziyyətdədir. Bu evin üst görünüşüdür. Göründüyü kimi, gölə gözəl, sərlə təmir olunmuş və etibarlı tikilisi olan bir 2 mərtəbəli həyət evidir. Ev kürsülüdür, fundament karkas betonludur. Mərtəbə arası monolit betonludur. Burayıbın həyəti, yəni 2 maşın rahatlıqla həyətinə yerləşir və gül əkmək üçün də burada həyətin yanında yer üçün saxlanmışdır. Və həyətinə su xətti çəkilib, qurunçuların axılması üçün traf xətti də çəkilib. Yəni kanalizasiya sistemi mərkəzi kanalizasiya sistemidir, qoşuludur. Qaz, su, işıq daimidir. Kombi sistem hər otağa çəkilib və evin yan tərəfinə də keçməyə və arxa tərəfinə də keçmə yeri var. Bura sevin arxası. Və burdan da yan tərəfi, yəni keçmə yeri var. Evin dörd bir tərəfi qoşa daşla inşallah olmaqdır. İndi sevinin içərisinə daxil olaq. Evdə qeyd etdim kimi kürsülüdür və kombisinin, kombi aparatı üçün yeri burada hazırdır. Yəni kombi aparatı burada qoyulacaqdır. Evə daxil olduqda belə bir dəhlizi, geniş bir dəhlizi var. 2-ci mərtəbəyə qalxmaq üçün pilləkəni və bu pilləkənin də çox gözəl e, lakt vuruluqdur, yəni doluğu şişpoklanıb və lakt vuruluqdur. 1-ci mərtəbədə döşəmə laminatdır və pilləkən altında bax belə bir geniş yer saxlanılıbdır ki, burada da bir garderob yığmaq olar və pilləkənin altında belə bir garderob yeri artıq hazırdır. Sağ tərəfdə dəhlizdən, yəni sağ tərəfdə bax belə bir geniş işıqlı salon otağı yerləşir. Pəncərə göründüyü kimi şəbəkə yığılıbdır. Karnizaltı üçün yer artıq hazırdır pəncərə üstündə. Kondisioner üçün işıq xətti çəkilir. Kombi sistem hər otağa çəkilibdir. Çox gözəl keyfiyyətli belə bir qapılar qoyulub otaqlara. Və bura isə mətbəxi. 1-ci mərtəbədə bir otaq, mətbəx və hamam otağı yerləşir. Mətbəxinin pəncərəsi evin yan tərəfinə baxır. Yəni ös həyətinə baxır. Və bura isə birinci mərtəbədə hamam otağı, metlaq kafele. Döşəməsi istilik sistemidir. Hamam otağının birinci mərtəbə ilə tanış olduq. İndi isə ikinci mərtəbəyə qalxaq. Qeyd etdiyim kimi, göründüyü kimi pilləkənlər çox gözəl loxq qurulubdur, şifov qalanı fəllah qurulub. İkinci mərtəbədə 3 yataq otağı, eyvanı və hamam otağı yerləşir. İlk öncə pilləkənlə qalxan kimi də belə bir yataq otağı var. Digər otaqlara baxanda özücə bir balaca, yəni kiçikdir. Burda isə əlavə 2 yataq otağı, yəni 3 yataq otağı yerləşir. İkinci mərtəbədə Bu gördüyünüz kimi tam təmirli vəziyyətdədir. Yaşaşa yararlı bir vəziyyətdədir. Sənəd qaydasında da çıxarış mürkətdir. Notarial kontorda alıq-satığa gediləcəkdir. Bura isə ikinci mərtəbədə tamamlıq. Metlak kafelidir, döşəməsi istilik sistemidir və eyvanı ikinci mərtəbədə belə bir eyvanı var. Onda qeyd etdim ki, ikinci mərtəbədə belə geniş bir dəhliz saxlanılıbdır. Evlə tanış olduq. Evin başlanğıc qiyməti 80 min manat deyilir. Real alıcılara endirim olunacaqdır. Bu evlər haqqında əlavə məlumat almaq isteyenlər aşağıda göstərilən nömrələrlə əlaqə saxlayıb daha dolğun da ətrafında məlumat əldə edə bilərlər. Hər kimə ular salih xeyirnə versin.